Stokholm'dan Ağa Əlizadə bizim soydaşımız. Ağa bəy, eşidirsiniz bizi? Salam əleyküm, sabahınız xeyir olsun. Salam, xeyirli olsun. Sabahınız xeyir. Əvvəla bildirim biraz statistikadan. İsveçdə bugünə qədər 3700 adam bu xəstələ yoluxub. Ölü sayı 110 nəfərdir. Burada Səhiyyə Nazirliyinin sayfasında hər gün yenilənir bu rəqəmlər. Hal-hazırda 255 adam reanimasiya şöbəsindədir. İsveçdə böyük problem ondan ibarətdir ki, əhalinin böyük hissəsi yaşlılardır. Və burada ölüm sayının çox olacağı gözlənilir. Statistikaya görə ölü həyatından köçmüş insanların çox böyük bir hissəsi 70 yaşından 92 yaşına qədərdir. Yəni 110 nəfərin təqribən 80-85 nəfəri bu yaşlardır. İmmun sistemi mübarizə apara bilmir bu virusla. Təbii ki, təbii ki. Həm də İsveçdə bu dəqiqələrdə böyük təbabətdə böyük bir problemlər var. O problemlər də bağlıdır ki, sadəcə Səhiyyə Nazirliyi çatdırmır. Xəstələrin sayı çoxalır və birdən gəldiyinə görə onlar hər adama baxa bilmirlər. Əsas böyük problemlər indi yaşanır qocalar evlərində. İsveçdə qocalar evlərinə haradasa bir 3 həftədə ya 2 həftə bundan qabaq da qadağa qoyuldu. Heç kim öz yaşlarını gəlib görə bilməzdi. Yəni virusun yolu qonmaq üçün. Amma buna baxmayaraq... Bəli. Yox, yox, buyurun, davam edin fikrinizi. Ancaq buna baxmayaraq, yenə də eşitdiyimizə görə qocalar evində ölüm sayıları çoxalır. Təşəkkür edirik ki, bizə məlumat çatdırdınız. Özünüzü qoruyun və ovqatınızı da yüksək saxlayın. Çox sağ olun, canım babam. Buyurun, sağ olun. Çox sağ olun.